gəlin. Axır ki, onu da özümə bağlaya bildim. Özümə lap heyranam. Əgər bir də öz başınalıq eləsən, başını qopardacam. Yaxşı. Mənə də sənin ölün də, dirin də lazım deyil. Deyin görüm onda niyə məni izləyirsiniz, hə? Yeni bacımı dayandıra bilməyəcəyik. Qızlarımın yanında analarını evdən qovsam, onların xətrinə dəyə bilərəm. Qumru daha burada yoxdur. Bir də bu evə qayıtmayacaq. Səndən qardaşıma məsələsi haqda danışmaq istəyirəm. Qardaşını nə olur olsun öz vəzifəsinə qaytarmayacam. Bəsdi xanım, mənə qulaq asın. Qulaq asmayacam. Sənə deyirəm, dur yerindən. Kimdir? Evdə kim var? Kimi gözləyirik? Topalı. Bu adam burada nə gəzir belə? Hörmətlə danış. Zorla hörmət olmur. Hörmətə layiq olmaq lazımdır. De görüm, evdə qorxaq kimi gizlənən sən idin? Fərhad. Bugün evi boşaldın. Ağlınız başınızdadır. Getməsə işdən qovarlar. Sonra pulsuz qalarsınız. Axı bu evdə bir mən işləyirəm. Əgər mən işləməsəm, hamımız acından ölərik. Hı? Təəccübləndin? Yox, o qədər də yox. Bu təbii haldır. Bura hər halda atanızın şirkətidir. Gec ya tez siz ya da ki qardaşınız ona rəhbərlik eləməlisiniz. Bilirsən səni bura niyə çağırmışam? Yox, Təxmin elə görüm. nəysə, özünüz deyin. Sənin vəzifəni yüksəltmək istəyirəm. Niyə? Çünki səndə qətiyyət gördüm. Axı biz çox ünsiyyətdə olmamışıq. Məndəki qətiyyəti hardan gördünüz axı, hə? Danışın. Eşidirəm sizi. Səhv eləmişəm. Fikrimdən daşındım. Doğrudan? Bəlkə bir də fikirləşəsiz. Yenə artıq danışsan, tamamilə işdən çıxa bilərsən. Necə istəyirsiniz? Otaqdan çıx. Yaxşı. Sən hələ odla oynadığını bilmirsən, Humayun. Sənin ağlını başından alacağım. Sonra bilirəm nə edəcəm. Görməyi heç yaxşı olmadı. İndi yenə mənə ümid bəsləyəcək.
Axır ki sənin diqqətini çəkə bildim. Bu yaxşı oldu. Görəsən yenə niyə gəlib? Boş yerə özünə problem yaradacaqsan. Ana, Hə? sən kimlə danışırdın? Kim problem yaradacaq? Yox, heç kim. Elə belə dedim. Ana, mən öz qulaqlarımla eşitdim. Niyə inkar eləyirsən? Hə, bayaq bir filmə baxdım. O yadıma düşdü. Yalan demə. Mətbəxdə televizor yoxdur axı. Qızım, başım ağrıyır. Bəsdir, mübahisə eləmə. Ana, bilmirəm niyə, mənə başqa cür görünürsən. Nəsə biraz şübhəlisən. Məndən bir şey gizlədirsən. Pəncərənin qabağında neynirdin? Heç elə belə. Biraz təmiz hava almaq istəyirdim. Evdə nəfəsim daralır. Onda təmiz havaya çıx da. Hə, yaxşı, düz deyirsən. Təmiz havaya çıxım. Alo, Alo, necəsən? anam səni görmədi ki. Onsuz da məni tanımır. Hə, doğrudan. Nə iş görürsən? Həyətə düş. Yox, gələ bilmərəm. Anam elə indicə həyətə düşdü. Xətrimə dəyirsən ha. Əlişir, bəsdir. Düş dedim. Yaxşı, amma ehtiyatlı olmalıyıq. Gərək anam bizi görməsin. Narahat olma, hər şey yaxşı olacaq. İndi gəlirəm. Salam aleyküm. Və aleyküm salam. Hər şey yaxşıdır? Bugün başqa cür görünürsüz. Hə, kosmetologa getmişdim. Gözünüzə gözəl görünmək üçün. Yoxsa xoşunuza gəlmədi? Yox əşi, niyə belə deyirsiniz? Xoşuma gəldi. Siz həmişə gözəlsiz. Çox sağ olun. Yaxşı, bəs siz niyə evə gec gəlirsiniz? Yoxsa məni görmək istəmirsiniz? Yox əşi, niyə belə deyirsiniz? İşlərim çox idi. Şirkətə baş çəkib gəldim. Vaxtı-vaxtında firmaya getməsəm olmur. Ona görə də biraz gecikdim. Hə, başa düşdüm. Ulduz xanım, gəlin sizlə bir yerdə yemək bişirək. Yaxşı, məmnuniyyətlə. Əbrar, bu nədir? Nə almısan? Hə, mən yemək bişirmək üçün bəzi şeylər alıb gətirdim. Bu lap yerinə düşdü, hə? Götürün Ulduz xanım. Ona ver Əbrar.
Yaxşı, nə bişirəcəyik? Özünüz nə istəsəz. Mən gedib paltarlarımı dəyişib gəlirəm. Yaxşı. Niyə heykəl kimi dayanıb baxırsan? Əlimdəkiləri götür də. Başa düşmədim. Götür. Nəyi başa düşmürsən? Al götür də. Götür. Yaxşı, gün gələcək, sənin də dövrün bitəcək. Hey, Salam aleyküm. dayan. Niyə gec gəlmisən? Yatıb qalmışdın. Mən vaxtında gəlmişəm. Yox, sən bizə nisbətən daha tez gəlməlisən. Hər halda adi işçisən. Harda yazılıb ki, adi işçilər tez gəlməlidirlər. Yox, heç yerdə yazılmayıb. Bunu gərək özün başa düşəsən də. Səhər tezdən əsəblərimlə oynamayın. Ey, bilirsən, qoy vəzifəmə geri qayıdım. Özüm bilirəm. Səni neyniyəcəm? Sən rəhbər olan gün mən ərizəmi yazıb çıxacam. Böyük danışma. İşimi əlimdən ala bilərsən, canımı yox. Yaman uzun dilim var ha. Yaman çox danışırsan. Mən istədiyim qədər danışa bilərəm. Sənin yanında dilim qısa deyil. Qumru, necəsən? Ey, mənə bax. De görüm ondan nə istəyirsən? O sənə nə deyirdi? Qumru qəribə qızdı ha. Amma doğrudan gözəldir. Ey, danışığına fikir ver. Mənə bax dostum. Məncə onun səndən xoşu gəlmir, bildin? İkimiz də Qumru ilə eyni məsafədəyik. Yəni ondan çox uzağıq. Ona görə də bəsdir. Özünü onun sahibi kimi göstərdin. Kəs səsini. Mən onu əl almaq istəyirəm. Amma düzdür, məqsədlərimiz fərqli ola bilər. Sən onu ömrü boyu xoşbəxt görmək istəyərsən, mənsə bir gecəlik ləzzət görmək, hə? Hey, mənə bax. And içirəm. Əgər ona barmağının ucu ilə belə toxunsan, qolunu yerindən qoparıb ataram. Başa düşdün? Dostum, bura sənin üçün döyüş meydanı deyil. Burax, yoxsa nədir? Özünə şübhə eləyirsən? Səni öldürərəm. Özünə inanmırsan? Mənə rəqib olmaqdan qorxursan, hə? Mənə bax, mən heç nədən qorxmuram. Başa düşdün? Onda yaxamı burax. Hı? Bax, bu başqa məsələ. İndi mübarizəyə başlaya Rədd ol bilərsən. gözümün qabağından. Cəhənnəm ol. Qulaq as. Sən, mən, Qumru da ortada. Dedim ki, cəhənnəm ol. Lap Hind kinolarına oxşadı. Rədd ol. Yaxşı. Mən gedim. Ona görə çox narahatam. Qumru əsəbləşib axmaq hərəkət eləyə bilər.
Belə getsə Humayunu yaddan çıxara bilməyəcəm. Mən buradan getməliyəm. Elə indi ərizəmi yazmalıyam. Niyə mən getməliyəm axı? Qumru, sən niyə getməlisən? Axı o sənin üçün heç kim idi. Nə olursa olsun onu sevməməliyəm. Qumru, sakitləş. Hər şey yaxşıdır. Hər şey qaydasındadır. Tək darıxmırsan ki? Salam. Salam Arzu. Yenə niyə gəldin? Sənə görə az qala Aydan hər şeyi biləcəkdi. Xahiş edirəm, bura tez-tez gəlmə. Mən sənə artıq cavabımı dedim. Bizim üçün hər şey sona çatıb. Qızım necədir, yaxşıdır? Onu bir dəfə görməyimə imkan ver. Uzaqdan da olsa. Yox, sən onu görməyə layiq deyilsən. Mən oğlumla qızımı cilovlaya bildim. İndi rahat həyatımıza yenidən başlaya bilərik Arzu. Yox. Mən təkliyə öyrəşmişəm. Düzdür, bu çox ağır oldu, amma bunu bacardım. Hər şey yaxşıdır? Hə, yaxşıdır. Oldu. Mən getməliyəm. Ey, hara gedirsən? Götür çay iç. Çox sağ ol. Yorulmadın? Yox, yorulmadım. Hava soyuqdur. Əynini biraz qalın geyinərdin. Qayğıma qaldığın üçün çox sağ ol. Niyə bu qədər sağ ol deyirsən? Hər şey yaxşıdır. Hə, yaxşıdır. Sağ ol. Yenə sağ ol deyirsən? Yaxşı, yaxşı, yaxşı. Al götür. Fərhad. Sənə nəsə olub? Yox, hər şey qaydasındadır. Deyəsən, ağlını əlindən almışam, Fərhad. Niyə burada durub mənə baxır? Qızlar çağırır. İndi baxaram. Hər şey yaxşı gedirdi. Uşaqlar mane oldular. Nəsə fikirləşib, onları anamgilə göndərməliyəm.
Özünü ələ al, Fərhad. Bu nədir? Niyə belə həyəcanlanırsan? Yoxsa... Yox, bu mümkün ola bilməz. Səndən dalaşmağa vaxtım yoxdur. Çıx get buradan, onsuz da işin başımdan aşır. Gözümə görünmə. İş? Mən içəri girəndən sənə baxıram. Oturub xəyala dalırsan. Düzünü de. Gözünün qabağından mənim qumru ilə qol-qola gəzməyimiz keçirdi. Ey Cəfər, bunu yadında saxla. Birincisi, o axmaq qız deyil. Sənin dediyinlə oturub durmayacaq. İkincisi isə susuram deyə həddini aşma. Bir şey yadında saxla. Atana hörmət elədiyim üçün sənə toxunmuram. Əgər atan olmasaydı, onda səni çoxdan öldürərdim. Sən yaramazə. Başa düşdün? Bunu yaddan çıxarma. Yaxşı. Sifətini dağıdardım. Aydındır? Oldu da, əsəbləşmə. Mənə bax, dostum. Bilirsən, mənim pulum çoxdur, lap çox. Təsəvvür belə eləmirsən nə qədərdir. Bu pullarla nəinki qumrunu, ondan da gözəl, ondan da ciddi qızları yoldan çıxarmaq olar. Düz demirəm, hə? Hə, pulun qumrudan gözəlini yoldan çıxara bilər. Amma qumrunu yox. Qumru, sən fikirləşdiyin kimi pula həris qızlardan deyil. Bir özünə bax, vəziyyətinə bax. Mən çox varlıyam. Əgər söhbət atanın varlı olmağından gedirsə, mənim atam da sənin atandan kasıb deyil. Amma qumru başqa dünyadır. Onun ürəyi bütün dünya gözəllikləri ilə doludur. Həm də çox sadə qızdır. Bunu bil. Var dövlət, pul onu maraqlandırmır. Çatdı sənə? Qumrunu mənə lap o qədər təriflədin ki, onun haqqındakı fikirlərim tamamilə dəyişdi. Bundan sonra ona sevgilim kimi yox, bəlkə də gələcək həyat yoldaşım kimi baxacağam. Cəfər, rədd ol da otaqdan. Yoxsa əlimdən qutara bilməyəcəksən, cəhənnəm ol.
Yaxşı, sənə mane olmayım. Bilirsən, atam... Dedim ki, rədd ol. Yaxşı, oldu. Niyə qışqırırsan, xeyri yoxdur da. Bu oğlanın dərsini verməliyəm. Özün mənə səbir ver Allahım. Səhvə yol verməyim. Nə olub? Niyə çağırırdılar? Acmışdılar. Hə, ona görə. Yemək verdim. Doğrudan da yaman acmışdılar. Hərəsi bir qab yemək yedi. Nuş olsun. Sən də əllərini yu, mətbəxə keç. Sənin üçün də yemək çəkim. Yaxşı. Sağ ol. Yenə sağ ol deyirsən? Mən həmişə sağ ol sözünü çox işlədirəm. Mənsə birinci dəfədir səndən bu qədər sağ ol eşidirəm. Əvvəllər heç vaxt mənlə belə danışmazdın. Məni çox təəccübləndirirsən. Hə, yemək soyumasın, gedək. Əlbəttə. Çox gözəl idi. Mən dünyanı gəzməyə çox sevirəm. Mən də. Səni də aparacam. Qismət olsa, inşallah. Doğrudan? Gedərsən məndən? Hə, çox gözəl Hə. olar. İstədiyin yerə gedə bilərik. Çox sevindim. Mən səyahət eləməyi xoşlayıram da, neyniyim? Hərənin bir hobbisi var. Mənim də hobbim səyahət eləməkdir. Adama gəzmək qalır. Doğrudan deyirsən? Hə, düz deyirəm. Aydan, Oy, qızım, bu nə deməkdir? Sən nə edirsən? Səni buna görə böyütmüşəm? Yaxşı, sonra zəng eləyərəm. Hey, mənə bax. Hara gedirsən? Niyə zəng eləyirsən? Yaramaz. Arxasına baxmadan qaçıb getdi. ana, niyə dava salırsan? Biz sadəcə dostuq. Dost? Harda yazılıb ki, oğlanla qız dost olur? Budur, sən bir ətrafına bax. Belə dostluqlar gör nə qədərdir. Məni heç kim maraqlandırmır. Ata-anaları onların tərbiyəsinə fikir vermirlər. Amma mən sakit dura bilmirəm. Eşidirsən? Yaxşı, onda məni qəfəsə sal. Heç çölə də çıxmağa qoyma. Lazım olsa bunu da eləyərəm. Nə vaxta kimi, ana? Böyüdüb ərə verənə kimi. İndi isə evə gedək. Biraz cəld ol Əbrar. Yorulmayasız. Hə? Çox sağ olun Ulduz xanım. Əbrar, icazə olar? Hə? Yaxşı. Deyirəm, heç dincəlmirsiniz də Manaf bəy. Hə. Qısası, Ulduz xanım, bilmirəm indi yeridir ya yox. Amma ikimiz də artıq cavan deyilik. Həyatın bütün çətinliklərini görmüşük. Elədir. Əsas da siz böyük təcrübəyə sahibsiz. Hə, elədir.
yaş ötdükcə həyat təcrübən də artır. Düzdür. Yeri gəlmişkən nə haqda danışmaq istəyirdiniz? Hə, qısası Ulduz xanım, sizlə açıq danışmaq istəyirəm. Eşidirəm. Bu saat yemək yanacaq. Hə, qarışdırmaq lazımdır. Əbrar, hardasan? Su gətir. Oldu baş üstə. Yaxşı, onda mən sizə mane olmayım. Onsuz da heç yerə getmirəm ki. Rahat oturub danışarıq. Yemək yeyəndən sonra. Hə, yaxşı fikirdir. Tələsmək nəyə lazımdır? Yaxşı. Hə, ustad. Gözünüzü çəkə bilmirsiniz. Hə, az qaldı. Quş qəfəsimdə olandan sonra istədiyim vaxt yemək, istədiyim vaxtda su verə bilərəm. Hey, sən niyə baxırsan? O gələcək gəlin bacındır. Vay, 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 vay. Əbrar, görürsən? Gör mənə necə baxır. Deyəsən, qısa vaxtda onun ürəyinə girə bilmişəm, hə? Hə, əlbəttə o qədər pulunuz var. Hey, axmaq. Elə sənin kimilərdir də, hər şeyi pulla ölçürsüz. Ulduz kimi qızların ən çox romantika xoşuna gəlir. Ustad, inciməyin. Amma qadınlar romantikanı daha cavan oğlanlardan gözləyirlər. Hey, görürəm ki, dilin yaman uzanıb ha. Bu dəqiqə dilini yerindən qoparacam. Çıx get buradan. Cavan, yaraşıqlı oğlanlar. Buna bir bax hələ. Nuş olsun. Sağ ol. Sağ ol. Xahiş edirəm. Mənə belə baxma. Sənə ürəyimdəkiləri demişəm. Bilirsən, səni sevirəm. Əgər mənə qarşı zərrə qədər də olsa hissim varsa, səndən bir yerdə olmağa razıyam. Mən sənə hörmət eləyirəm. Amma belə olmayacaq. Mən ümidimi üzməyəcəm. Gəl aramızdakı sərhədi qoruyaq. Allahu Ekber.
Ha, susursan. Kefin yoxdur. Qaşqabağın yerlə gedir, ha? Sevgilin səni atıb getdi? Hardan bildin? Hər halda mən sənin atanam. Üzünə baxan kimi bilirəm. Gör bir onun üçün nələr elədim. Nədir? Səndən bir dəfəlik əlaqəni kəsdi? Hə, zənglərimə cavab vermir. Niyə cavab versin ki? İndi səndən 2 dəfə varlı kişi tapıb özünə. Hardadır? O kişi kimdir? Ey, ağılsız oğlan. Sənin heç qürurun yoxdur? Ata, o məni maraqlandırmır, Sadəcə ondan qisas almaq istəyirəm. Ata, o məni aldadıb getdi. Oğlum, o qadından onsuz da adam olmayacaq. Nə vaxtsa ələ keçəcək. Məncə, onun əcəli çatıb. İndi əlinə keçirmək istədiyi kişi onun nazı ilə oynamayacaq. Onu o biri dünyaya göndərəcək, görərsən oğlum. Ata, o adam kimdir? Neyinirsən kim olduğunu? Ondansa anan bir qız tapıb. Onunla evlən. Xahiş edirəm oğlum. Mənim dediyim elə. Serial Space televiziyasının sifarişi ilə dublyaj olunub. Bəlkə Aydan haqlıdır. Mənim getməyə vaxtım gəlib. Qumru, axı sən böyük ağıllı qızsan. O isə hələ uşaqdır. Necəsən? Salam aleyküm. Sən burada nə edirsən? Ha? Neyniyə bilər? Burada yaşayır. Fərhad, səni belə bilməzdim. Deyəsən o Manaf bəyin sevgilisi olub, Hə, elə Aydan? istəyirsən. Əla. Nə vaxt baxırsan, kimsə səni izləyir. Qasım bəy, Arzu xala ilə dil tapıb Aydana həqiqəti deməlisiniz. Bunu sir saxlamaq olmaz. Atam məni bir kəndçinin yanında biabır elədi. Hə? Qumrunun? Dursun xanın ölümü ilə mənim əlaqəm yoxdur.